Salam dəyərli dostlar. Bir neçə gün öncə internetdə qarşıma çox maraqlı bir məlumat çıxdı və öyrəndim ki, bugün, yəni 24 iyun, mənim illər öncə bir hekayəsini oxuduğum Səməd Behrənginin doğum günüdür və düşündüm ki, mən mütləq Səməd Behrəngi haqqında bir video hazırlamalıyam. Düzdür, illər əvvəl oxuduğum həmin hekayə haqqında, Balaca Qarabalıq haqqında video çəkərkən onun haqqında qısa məlumat vermişdim, amma düşündüm ki, həm təkrar olsun və bu videonun adı sırf Səməd Behrəngi ilə bağlı olsun. Əgər siz Səməd Behrəngini hələ də tanımırsınızsa, onun hekayələri ilə tanış deyilsinizsə, mütləq əvvəlcə özünüz araşdırın, oxuyun, onun hekayələri ilə tanış olun. Daha sonra isə onun hekayələrini övladlarınıza tanıdın. Mənə tez-tez valideynlər soruşurlar ki, balaca uşaqlarımıza, az yaşlı uşaqlara hansı kitablar oxuyaq, məktəblərə hansı kitablar oxuyaq. Düşünürəm ki, Səməd Behrənginin hekayələri, yazmış olduğu əsərlər bu mənada əvəzsizdir. Ümumiyyətlə, Səməd Behrəngi çox qısa bir ömür yaşayıb. Çox təəssüflər olsun ki, o 1939-cu ildə doğulub və 24 ildə doğulub və 1967-ci ildə avqustun 31-də Araz çayında üzərkən boğulub. Amma bəzi iddialar var ki, onun öldürüldüyü deyilir. Yəni sui-qəsdə şah rejiminin tərəfdarları tərəfindən, cəsusları tərəfindən boğulduğu deyilir. Təbii ki, bununla bağlı dəqiq bir dəlil olmasa da bu iddialar var. Amma bu qısa ömrə rəğmən Səməd Behrəngi böyük işlər görüb və onun dostları əslində Səməd Behrənginin ən böyük şah əsərinin elə onun həyatı olduğunu deyirlər. Çünki bu qısa ömrə, 28 illik ömrə çox böyük əsərlər sığdıra bilib və onun əsərləri İtaliyada belə mükafata layiq görülüb. Guardian qəzet tərəfindən onun yazdığı Balaca Qarabalıq hekayəsi ən yaxşı uşaq hekayəsi kimi tanınıb və ingilis dilinə, Frans dilinə, İtalyan dilinə, Türk dilinə tərcümə olunub. Çox yaxşı aldı ki, Səməd Behrəngin hekayələr Azərbaycan dilində də var və mən iki kitabı sizə göstərmək istəyirəm. Onlardan biri mənim illər əvvəl oxuduğum Qanun Nəşriyyat tərəfindən çap olunan Balaca Qarabalıq hekayəsidir. Bu, illüstrasiyalı, rəsimli bir kitabdır. Kitab özü 45-46 səhifə olsa da, illüstrasiyalarını çıxsaq, 20 səhifəlik bir hekayədir, amma verdiyi mesaj möhtəşəmdir. Qısa bir məlumat vericim haqda. Əslində, bu kitab haqqında mən daha öncə də video çəkmişdim. O videonun da linkini ataram. 5 il əvvəlki bir videodur. Keyfiyyətə çox da diqqət eləməzsiniz. Digər bir kitab isə Altun kitabın uşaqlar üçün düşünürəm ki, ən yaxşı nəşrlərdən birisi Altun kitabdır. Altun kitabın hazırladığı Səməd Behrəngi hekayələri kitabıdır ki, elə bu kitabın içində də əslində Balaca Qarabalıq hekayəsi və digər bir neçə hekayəsi yer alır. Bu kitabın qiyməti isə 4 manatdır. Balaca Qarabalığın qiyməti 2 manatdır. Bu tək bir hekayənin. Bu kitabı düşünürəm ki, bu hekayələri övladlarımız oxuyaraq onlarda həm Azərbaycan dilini yaxşı anlamalarına kömək edəcək və eyni zamanda da onun verdiyi mesaj, məsəl üçün mən Balaca Qarabalıq oxumuşdum illər əvvəl, Balaca Qarabalıqda verilən o azadlıq mesajı, araşdırma mesajı, fədakarlıq, bir yerdə ilişib qalmama, sonra böyüklərin başına aşağı sal, kürəyvi qazan, nə iş və qalıb, bu kimi yəni qadağalardan kənara çıxmağı, tabulara ilişib qalmamağı, uyğun olmayan mentalitetlərlə özünü məhdudlaşdırmamağı, çərçələməməyi, azadlığı aşlayır və yəqin ki, elə Səməd Behrənginin sui-qəsdlə bağlı olan iddiaları bəlkə də həqiqətdir. Çünki onun yazdığı Balaca Qarabalıq əsəri siyasi manifest adlandırılır və uzun müddət İranda və hətta Türkiyənin özündə belə qadağan olunub o hərbi çevrilişlər dönəmində. Onunla bağlı bəzi film fraqmentləri də var. Ümumiyyətlə, Səməd Behrəngi düşünürəm ki, tanımalı olduğumuz, araşdırmalı olduğumuz bir müəllifdir. Bu qısa, bayaq da qeyd etdiyim kimi 28 illik həyatına belə qəşəng əsərlər yerləşdirə bilib və o 18 yaşından hələ oxuya-oxuya Təbriz Universitetinin filologiya fakültəsini bitirib, oxuya-oxuya məktəblərdə müəllimlik fəaliyyətinə məşğul və onu hətta səyyar müəllim adlandırıblar. Hətta Səməd Behrəngi çox maraqlıdır ki, İran uşaq ədəbiyyatının banisi adlandırılır. Bunu İranlı ədəbiyyatçılar da təsdiq edirlər. Yəni, bu böyük bir hadisədir. Yəni, 28 illik həyat yaşayan bir insan və Cənubi Azərbaycanlı Təbrizə doğulan Azərbaycan əsrli bir insan İran uşaq ədəbiyyatının banisi hesab olunur. Bu baxımdan düşünürəm ki, biz mütləq övladlarımıza, həmçinin özümüz Səməd Behrənginin hekayələri ilə tanış olmalıyıq. Ruhu şad olsun Səməd Behrənginin və hətta Yazıçılar İttifaqı tərəfindən də Səməd Behrəngi ədəbi mükafatı da 2014-cü ildə səhv xatırlamıramsa təsis edilib. Belə, Səməd Behrəngin hekayələrini sevərək və əminliklə övladlarınızı oxuda, övladlarınıza tanıda bilərsiniz. Növbəti videolarda, növbəti kitablarda görüşmək ümidi ilə. Düşmən tənə vursa,
sənə pardadır əlimi sinəmə çabuk deyərəm düşmən tənə vursa sənə pardadır əlimi sinəmə çabuk deyərəm səməd könlümdədir ürəkimdədir səməd könlümdədir ürəkimdədir axtarım arazım çənli belindən Təbrizin günoğlun mehriban olur Axtarım arazım çənli belindən Təbrizin günoğlun mehriban olur